Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Laçın rayonunun Zabux və Sus kəndlərində evlərin təmizlənməsi əməliyyatları zamanı düşmən tərəfindən quraşdırılan tələminalara rast gəlinib. Bu barədə Oxu24, Azərbaycan Respublikasının mina təmizləmə agentliyindən məlumat verilib. Bildirilib ki, evlərin və həyətyanı sahələrin girişinə quraşdırılan tələ məftili ilə işə düşən, eləcə də Müdafiə Nazirliyi, Ermənistan istehsalı olan minaların altına əl qumbarası yerləşdirilməsi faktları aşkar olunub. Yüksək partlayışın baş verməsi məqsədi ilə partlayıcı qurğuları birləşdirməklə, faciənin miqyasını böyütmək düşmənin insanlıq əleyhinə düşünülmüş xəyanətkar xislətidir. Bu kimi faktlar Ermənistanın regionda sülhə və təhlükəsizliyə, təmizləmə qrupları Laçın rayonunda mina təmizləmə əməliyyatlarını davam etdirir.